Son günlər həmişə din, tarix və mədəni tellərlə bağlıqları vurğulanan İranla Azərbaycan arasında gərginlik zirvə həddindədir. Bakı Tehranı Azərbaycan arasında separatçılara razılaşdırılmamış yüklər çatdırmaqda ittiham edərək, Gorus Qafan yolunun öz arasından keçən hissəsində İran yük maşınlarını yoxlamağa və onlardan rüsum ödəməyə tələb etməyə başlayıb. Tehran Bakının İsrail Azərbaycana gətirdiyini, Ermənistana yük daşıyan iki sürücüsünü saxladığını iddia edib, bunun ardınca isə İran hərbiyyəsi Azərbaycanla sərhəddə qoşun yığaraq Xeybər Fatihləri təlimini keçirib. Daha sonra isə İranın öz ərazisi üzərindən Bakıdan Naxçıvana hərbi yük təyyarələrinin uçuşuna qadağa qoyduğu xəbər yayılıb. Azərbaycan Müdafiə Nazirliyi bunu indiyə kimi nə təsdiq, nə də təkzib edib. Bəzi təhlilçilərə görə bütün bunlar iki ölkə arasında gərginliyin təhlükəli həddə açıq münaqişəyə keçə biləcək həddinə çatdığından xəbər verir. Görəsən, İran vətəndaşları Azərbaycanla İran arasında hadisələrin bu cür inkişafını necə qiymətləndirirlər? Konkret.az BBC News-a istinadən xəbər verir ki, bu məsələ barədə sıravi İranlıların fikirləri öyrənilib. Müsahibələrin təhlükəsizliyini qorumaq məqsədilə onların ad və soyadı dəyişdirilib. Bu işin sonu savaş olmaz. İranın Kərəz şəhərində 41 yaşlı Məhəmməd Qəyimi hesab edir ki, bu problemlərin kökü gedib çıxır Qarabağ savaşına. İsrailin Azərbaycanın yanında olması Azərbaycanın qələbəsinə və bölgədə mövcudluğuna səbəb oldu. Üstəlik, İranın sərhədinə yaxınlaşmasını Tehran ciddi bir təhlükə sayır. Azərbaycan da İranın Ermənistana verdiyi dəstəkdən rahatsızdır, deyə o söyləyib. Ancaq bu işin sonu savaş olmaz. İran Azərbaycanın da Azərbaycanı sevən milyonlarla insanı var və dövləti bu riskə yetməz. Üstəlik, hər ikisi də şiə toplumudur və dərin ortaq tarixləri var, deyə Məhəmməd Qəyimi deyib. Biz savaş istəmirik. Təbrizdən 43 yaşlı xanım Elnaz Bərği hesab edir ki, İranın özünü nə etdiyini bilmir. Bilsəydi, Azərbaycana toxunmazdı. Cənubi Azərbaycanda İran və dövlət tərəfdarları olsa da belə, xalq ümumiyyətlə Azərbaycanın yanındadır. İran Qarabağı İslam torpağı sayır, amma ermənilərə silah verir. Bu hansı məntiq uyğundur? Bizim şimali Azərbaycanlılarla heç bir fərqimiz yoxdur. Bizim bacı qardaşlarımızdır. Biz necə o dil və tariximizdən qopa bilərik ki? İlham Əliyev gəldi, Xudafərində dedi ki, bura qardaşlıq sərhəddidir. Amma bunlar onu da görmədilər. Ondan sonra Əliyev yumruğunu göstərdi. Biz savaş istəmirik, amma olsa da İranın yanında olmayacaq, deyə o bildirib.